Bu gün Azərbaycanda prezident seçkiləri başlayacaq. Sizcə siyasi dairələr, ümumiyyətlə ictimaiyyət bu seçkilərə hazırdır mı? Siyasi dairələr hazırlaşırlar, hakimiyyət də biz bilirik ki, seçkilərə hazırlaşır, amma ictimaiyyət bu seçkilərə hələ heç bir inam bəsləmir. İctimaiyyətdə ümumiyyətlə bu inam çoxdan qırılıb. Hər kəs bu seçkilərdə bir növbəti bir masofkanın olacağını düşünür. Eyni zamanda hər kəs bilir ki, seçkilərin nəticələrini hakimiyyət istədiyi şəkildə yazacaq. Bu, cəmiyyətin bu seçkilərə hazırlanması işi də bu siyasi qüvvələrin işidir. Hakimiyyət təbii ki, bu inamsızlığın hökm sürməsindən bəhrələnir. İnsanların seçkiyə inamsızlığı hakimiyyətin bu seçkilərdə olan ən böyük üstünlüyüdür. Müxalifət isə əksinə çalışmalıdır ki, insanlarda bir inam yaratsın, müxalifət çalışmalıdır. Ölkədə seçki mühitinin yaradılması uğrunda mübarizə aparsın və mübarizəni genişləndirsin. Önceki prezident seçkilərində olan müxalifətlə, bu iki müxalifətin gücündə hansı fərqlər var? Gücü deyəndə nəyi nəzərdə tutursunuz bilmirəm. Gücü əlbəttə, güc hakimiyyətdədir. Güc başqadır, amma ictimai rəydə hakimiyyət daha çox itirib bu seçkilərdə. İctimai rəydə həm yerli əhalinin, Azərbaycan ictimaiyyətinin gözündə bu hakimiyyətə, belə deyək, ögəy münasibət daha da artıb. Eyni zamanda beynəlxalq ictimaiyyətin də indiki hakimiyyətə olan inamları tamamilə sıfıra enib. Cəmiyyətin iradəsinə qalsa, hər kəs bilir ki, Əliyevlərin heç bir namizədi kimliyindən asılı olmayaraq qalib gələ bilməz. Əksinə, ilk fürsat olanda insanlar bu hakimiyyətə yox deməyə özlərində güc tapacaqlar. Hakimiyyət hər şey eləyir ki, nə siyasi partiyalar bu seçkiyə qoşulmasın, nə ictimaiyyət bu seçkiyə ümid bəsləməsin. Hakimiyyətə planları bundan ibarətdir ki, yenə əvvəlki kimi karusiya əməliyyatı ilə idarə və müəssisələrdə çalışan insanları avtobuslarla, məntəqələrə daşımaqla, tapşırıqla, inzibati üsullarla insanların seçkiyə getdiyi görüntüsünü yaratsınlar. Əgər bu şeylər olmasa, hər kəs bilir ki, əhalinin 10% belə seçkiyə getmir. Hətta bu karusel əməliyyatlarından, bu inzibati üsullardan istifadə edəndən sonra belə seçkilərdə iştirak edənlərin sayı maksimum 20%-ə yaxınlaşır. Amma bizim biz hakimiyyətdən ummaqla kifayətlənməməliyik hesab edirəm. Demokratik düşərgə, Azərbaycanın gələcəyinin gözəl olmasını arzulayan hər kəs, demokratik sistemin qurulmasını arzulayan hər kəs təkcə hakimiyyətdən ummamalı, hakimiyyətdən gözləməməli. Əksinə, hakimiyyətin bunun qarşısını almaq üçün hər şey eləyəcəyini gözünün altına almalı. Eyni zamanda cəmiyyətdə bir aktivləşmə yaratmaq üçün çalışmalıdır. 2013-cü ildəki seçkidə indiki hakimiyyətə ən böyük rəqib Milli Şura sayılırsa, bu il artıq digər namizədlər ortaya çıxır. Məsələn, Rəsul Quliyev, İlqar Məmmədovun seçkiyə qatılacağı deyilir və eyni zamanda İsədənbər də iddialı çıxışlar edir, yəni onların partiyası. Sizcə müxalifətdə lider funksiyasını bu il kim yerinə yetirsin? Əslində, 2003-cü ildə, 2013-cü ildə sizin o adını çəkdiyiniz şəxslərin hamısı siyasətdə olublar. Demək olar, hamısı elə namizədliyini də demək olar ki, hamısı irəli sürüblər. Bu və ya digər şəkildə bu prosesdə iştirak ediblər. Burada yeni bir namizəd yoxdur. Ola bilər, olsun. Yəni, onu da qarşıdakı aylarda biz görəcəyik. Lider məsələsi necədir? Bu yaxınlarda bir sorğuya rast gəldim. Orada müxtəlif partiyaların münasibətləri müəyyən edilmişdi, soruşulmuşdu ki, sizin seçki ilə bağlı planlarınız nədir? Burada müxalifət düşərgəsində olan bir çox partiyaların nümayəndələri, o cümlədən Cəmil Həsənlinin rəyləri əks olunmuşdu. Amma yazını oxuyandan sonra mən belə qənaətə gəldim ki, bu seçki ilə bağlı bir mənalı mövqeyi olan bir partiya varsa, o da müsavatdır. Yəni, biz 2014-cü ildə artıq bu prezident seçkiləri ilə bağlı qərarımızı vermişik, prezidentliyə namizəd etdiyimizi müəyyənləşdirmişik. Eyni zamanda bilirsiniz ki, bizim prezidentliyimizə namizədimiz İsa Qəmbərdir. Bu 4 il ərzində də o seçkiyə hazırlıq istiqamətində fəaliyyət davam edibdir və qarşıdakı aylarda bu fəaliyyəti daha da gücləndirmək fikrindəyik. Mövqeyimiz bir mənalıdır. Açıq deyim ki, mənim Milli Şuranın
bu seçki ilə bağlı hansı addım atacağını demək imkanım yoxdur. Hər halda onların açıqlamalarından bir qəti qənaətə gələ bilmirəm ki, onlar seçkilərdə iştirak eləyəcəklər, eləməyəcəklər, eləyəcəklərsə namizədləri kim olacaq. Rasul Quliyevin də deməli bu seçkilərlə bağlı hansı mövqe tutacağını mən dəqiq deyə bilmərəm. Real təşkilatından indiyə qədər verilən açıqlamalar ondan ibarətdir ki, onlar seçkilərdə iştirak eləmək və İldar Məmmədovun namizədliyini irəli sürmək əzmindədirlər. Amma bunların hamısı ikinci dərəcəli məsələlərdir. Əsas məsələ demokratik seçkilərin keçirilməsinə nail olmaqdır. Kimin şanslı olmağı önəmli deyil. Əslində biz mən şəxsən o iddiada deyiləm ki, prezident mütləq filan kəs olmalıdır. Sadəcə prezidenti xalq seçməlidir. Prezidenti xalq seçəcəksə, xalqın kimi seçməyindən asılı olmayaraq biz bu qərardan razılaşacağıq. Və bizim mübarizəmiz hakimiyyəti kiməsə ötürmək yox, hakimiyyəti xalqa qaytarmaq uğrundadır. Biz arzulayırıq ki, hakimiyyət xalqa qayıtsın və bu prezident seçkilərinə də hakimiyyətə qarşı mübarizəni gücləndirmək, əhalini səfərbər eləmək üçün bir vasitə kimi baxırıq. Biz bu prezident seçkilərinə hakimiyyəti ümumiyyətlə xalqa qaytarmaq üçün bir vasitə kimi baxırıq. İlham Əliyev artıq iki dəfə namizədliyini verib, indi üçüncü dəfə namizədliyini verəcək, verməyəcək. Bu hakimiyyətdən belə görürük ki, Əliyev ailəsi heç vaxt getmək istəmir. Və bu Azərbaycanda böyük bir uçurum yaradır. Hakimiyyətlə xalq arasında, belə deyək, dövlətlə əhali arasında böyük bir uçurum yaradır. Bu uçurumun zərəri dövlətimizə dəyir, hər kəsə dəyir əslində. Və biz bu uçurumu aradan qaldırmaq üçün cəmiyyət olaraq borcluyuq ki, hakimiyyətin dəyişdiyi bir sistem quraq. Dünyanın inkişaf eləmiş ölkələrində, dünyanın irəliyə getmiş ölkələrində belə bir praktika yoxdur. Əvvəllər olub, orta əsrlərdə sonra ondan imtina ediblər. Orta əsrlərdə olan və sonradan imtina olunan bir prosedura keçməkdə Azərbaycan hakimiyyəti ölkəmizi geriyə doğru aparıb. Biz də buna qarşı mübarizə aparmaq üçün bu seçkilərə bir şans kimi baxırıq və əlimizdən gələni eləyəcəyik.